Niyə Azərbaycan buna imkan verir? Ermənistanın planı nədir? Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini general-mayor Edvard Asiryan Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Şuşa yaxınlığından çıxmadığını qeyd edib. Göründüyü kimi indiyə qədər qeyd edilirdi ki, Qarabağda etnik ermənilərin yaşadığı ərazidə qondurma müdafiə ordusu var. Ermənistanın silahlı qüvvələri Qarabağda yoxdur. Amma həm Ermənistan silahlı qüvvələrinin nizami ordusunun bölmələri və qondarma qurumun silahlı birləşmələri ilə eyni mövqedə dayanıblar. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə qeyd edib. O bildirib ki, demək Şuşa yaxınlığında Azərbaycan bölmələrini intensiv atəşə tutan Ermənistan silahlı qüvvələrinin bölmələridir. Ermənistan Azərbaycan ərazisində Laçın dəhlizi vasitəsilə hərbi qüvvələrini yerləşdirir. Əgər burada Ermənistan silahlı qüvvələri varsa, ağır artilleriya, tanklar və digər hücum silahları da olacaq. Rusiya sülh məramlı qüvvələri Ermənistan ordusunu bu ərazilərdən çıxarmırsa, Azərbaycan hərbi əməliyyatlar keçirməlidir. Qarabağ Azərbaycanın qanuni ərazisidir və Ermənistanın Azərbaycan ərazisində silahlı qüvvələrinə gəzir. Ermənistanın planı nədir? Niyə Azərbaycan buna imkan verir? Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılması barədə Azərbaycan Ermənistana vaxt verməlidir. Əgər bu vaxt yerinə yetirilməsə, onlara qarşı ciddi zərbələr vurmalıdır. Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan ərazisində dislokasiya edilibsə, döyüş postlarındadırsa, Azərbaycanın postlarına hücum edəcəyi mümkündür. Ona görə də bunun qarşısı mütləq alınmalıdır. Rusiyanın İrəvana silah verməsi onun suveren Hüququdur Zaxarovanın erməni sevgisi. Rusiyanın Ermənistana silah verməsi onun suveren hüququdur. Moderator az xəbər verir ki, bu sözləri Erif Xarici İşlər Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Mariya Zaxarova bugün jurnalistlər qarşısında söyləyib. Mariya Zaxarova əlavə edib ki, Rusiyanın həm Azərbaycanla, həm də Ermənistanla müvafiq qarşılıqlı əlaqələri mövcuddur. Mariya Zaxarova onu unudub ki, Rusiya silahlı qüvvələri sülh məramlı adı altında Azərbaycan ərazisində müvəqqəti yerləşiblər. Bu isə Rusiyanın suveren hüququ deyil, Azərbaycanın icazəsidir. Və Rusiya sülh məramlılarının ədalətli hakim rolunda olması üçün bir tərəfi silahlandırması tutduğu missiyaya uyğun deyil. Rusiya bir tərəfi silahlandırırsa, deməli sülh məramlı deyil. Güya bölgədə balans yaratmaq məqsədi ilə silahlandırma aparıldığını deyən Zaxarovanın daha doğrusu Rusiyanın nəzərinə çatdırmaq lazımdır ki, o zaman Azərbaycan torpaqlarını tərk edin və biz ərazi bütövlüyümüzü bərpa edirik. Balansı hər zaman yarada bilərsiniz, indiki halda isə silahlandırma Ermənistanı revanşa hazırlamaq deməkdir. Putin Macronla Qarabağdan danışdı. Rusiya Prezidenti Vladimir Putin və Fransa Prezidenti Emmanuel Macron arasında telefon danışığı olub. Yeni Sabah az tası istinadən xəbər verir ki, tərəflər danışıq zamanı Əfqanıstanda o cümlədən BMT Təhlükəsizlik Şurası və Qirmikrem çərçivəsində sülh və sabitliyin bərqərar olunmasına töhfə verməyə hazır olduqlarını bildiriblər. Həmçinin söhbət əsnasında Ukraynanın cənub-şərqində gərginliyin davam etməsindən narahatlıq ifadə edilib. Bununla yanaşı Putin və Macron ilk növbədə ATƏT-in Minsk qrupunun üzvləri kimi Qarabağ üzrə danışıqların aspektləri üzərində daha çox iş görməyə sadiq olduqlarını vurğulayıblar. Müharibəni davam etdirib Xankəndini əsgərana ala bilərdik. Rusiya sülh məramlılarının nəzarətində olan ərazilərdə fəaliyyət göstərən erməni separatçılarına Ermənistandan silah və hərbçilər daşınır. Moskvanın Ermənistanı yenidən silahlandırmağa başlaması ilə bu hal intensiv xarakter alıb. Mövcud durum 2020-ci il noyabrın 10-da imzalanan üç tərəfli bəyanatın şərtlərini tamamilə ziddir. Moskva və İrəvanın öhdəliklərini yerinə yetirməməsi, hətta şərtləri kobud şəkildə pozması yaxın gələcəkdə rəsmi Bakının bəyanatdan imtina etməsinə və hərbi əməliyyatları yenidən başlamasına səbəb ola bilərmi? Politoloq Yusif Bağırzadə Yeni Sabah az açıqlamasında Azərbaycanın müharibədəki mövqeyindən söz açaraq hər şeyin beynəlxalq hüquq normaları çərçivəsində həyata keçirildiyini bildirib. Azərbaycan BMT-nin qətnamələrinə uyğun olaraq öz torpaqlarını düşməndən azad edib. Müharibədə maksimum dərəcədə erməni mülki vətəndaşlarına zərər verməməyə çalışmışıq. Düzdür, 30-a yaxın mülki erməni vətəndaşı ölüb, amma həmin şəxslər müharibədə iştirak edənlər olub. Ancaq Tərtər rayonunda mülki vətəndaşlar dəfələrlə məqsədli şəkildə hücuma məruz qalıb və 100-dən çox mülki vətəndaşımız müharibə qurbanı olub. Ermənilərin hərbi itkisi bizimkindən dəfələrlə çoxdur. Sadəcə demək istəyirəm ki, müharibə metodumuz ədalətli olub. Yusif Bağırzadə əlavə edib. Müharibədən sonra 10 noyabr və 11 yanvar razılaşmalarının təminatçısı Rusiyadır. Müharibəni davam etdirib Xankəndini əsgərana azad edə bilərdik. Hərbi hissəmiz faktiki Xankəndidə idi. Amma təminatçı rolunda çıxış edən Rusiya müharibəni dayandırın, dedi, Putin öhdəlik götürdü və danışıqlar başladı. Ona görə də bu anlaşmadan qaçmaq qeyri-mümkündür. Belə olmasaydı, 20 minin yaxın erməni əskəri məhv olacaqdı. Azərbaycan Rusiyanın vədinə inandı.
Amma indi nəyi müşahidə edirik? Rusiya və Ermənistan bəyanatın şərtlərini pozur. Ekspert hesab edir ki, qısa zamanda sərhədlərin delimitasiya və demarkasiya prosesi həyata keçirilməlidir. 1970-ci illərin xəritələrinə qayıdılmalıdır. Əgər belə olsa, ermənilər bir çox ərazimizi tərk edəcək, susuz qalacaqlar. Onlar bu prosesi uzatmaqla münaqişəni Minsk qrupu səviyyəsinə endirmək istəyirlər. Seçkilərdən sonra həm Naxçıvanı, həm də digər sərhəd bölgələrini atəşə tutmağa başlayıblar. Məqsədləri diqqət çəkdirib məsələni öz xeyrinə həll etməkdir. Lakin bu mümkün olmayacaq, çünki arxamız möhkəmdir. Türkiyə və Pakistan kimi müttəfiqlərimiz var. Yusif Bağırzadə qeyd edib ki, hazırda bəyannamənin şərtlərini pozmaq ümumiyyətlə bəyannamədən imtina etmək lazım deyil. Ermənistanla sülh müqaviləsi imzalamaq istəyirik. Belə olan halda nəyə görə bəyanatdan imtina edək? Biz qalibik, bəyanata sadiqik və düşmən bizimlə razılaşmalıdır. Düzdür, digər iki tərəf bəyanatı pozarsa, Azərbaycanın da imtina edib hərbi əməliyyatlara başlamaq hüququ var. Hələ azad ediləsi çox torpağımız var. Basar keçər Göyçə Zəngəzurun qərbi və şərqi bizimdir, yəni Ermənistan dövləti torpağımızdan əmələ gəlib. Düşməni sülhə sövq edə bilərik. Sadəcə düşmən müddəti uzadır, halbuki onlar bir çox ərazini bizə verməli sülh müqabiləsinə imza atmalıdırlar. İnanmıram ki, Rusiya vəziyyəti belə saxlasın, çünki elə olsa buraya üçüncü qüvvə girəcək ki, biz də başqa qüvvələri dəvət edəcəyik. Paşinyanın başqa yolu yoxdur. Türkiyə və Azərbaycanla deputat Nikol Paşinyanın hakimiyyətə gəlməsinin səbəbi erməni xalqının müharibə istəməməsidir. Ermənilər müharibə və revanş haqqında düşünən Sərkisyan Köçəryan birliyinə deyil, nisbətən liberal xətti götürən Nikol Paşinyana səs verdilər ki, müharibə olmasın. Bu mənada düşünürəm ki, Paşinyan yaxın müddətdə Türkiyə, Azərbaycan və Gürcüstana qarşı ərazi iddialarına son qoyaraq normal münasibətlər formalaşdırmalıdır. Bu sözləri Telegraf.com-a Demokratik İslahatlar Partiyasının sədri deputat Asim Mollazadə ötən gün Ermənistan hökumətinin iclasında baş nazir Nikol Paşinyanın Türkiyə və Azərbaycanla münasibətlərin normallaşdırılması haqqında fikirlərini şərh edərkən deyib. Deputat hesab edir ki, kommunikasiyalar açılmalı, sərhədlər müəyyən edilməlidir. Həm Azərbaycan, həm də Türkiyə prezidentləri Ermənistanı bizim yaratdığımız sistemə əməkdaşlığa dəvət ediblər. Onun üçün Paşinyanın Ermənistan dövlətçiliyini xilas etmək üçün yeganə yolu Azərbaycan və Türkiyə dövlətləri ilə əməkdaşlıqdan keçir. Asim Mollazadə əlavə edib ki, əgər Ermənistan rəhbərliyi hansısa revanş və ya müharibə haqqında düşünəcəksə, ərazi iddialarına davam edəcəksə, bu zaman Ermənistan dövlətinin mövcudluğu sual altında qalacaq və buna böyük şübhələr yaranacaq. Ehtimal edirəm ki, Nikol Paşinyan əməkdaşlığa getməlidir. Ən azından öz xalqını düşünürsə, verilən vədlərə əməl etməli və sülh istiqamətində addımlar atmalıdır. Əks halda erməni dövlətinin mövcudiyyəti sual altına düşəcək. İndi seçim erməni hökumətinin əlindədir.